Eyaletten geldik Bakı'ya. Doğulduğumuz, uşaqlığımızın acılı şirinli günlerini yaşadığımız evleri bırakıp geldik. Təhsil aldık, işledik, cəmiyyətdə yer tutmaya çalıştık. İndi hərdən gedirik o yerlərə. Heç kimin yaşamadığı, sahipsiz qalan evləri istəməyə çalışırıq. Ancaq az qala hər gün yuxularda qaydırıq. Xəyallarda dönürük ata yurtlarımıza. Qapılarını döyürük. Ümid eləyirik ki, qapının o tərəfindən çoxdan itirdiyimiz, həsrətini çəkdiyimiz doğmalarımızın səsi gələcək. Ey kimsən deyiləcək. Məhəmməd İsmail bizlərdən yazıb, bu yolların başında, şehrində. Bir qapı döyüləcək bu yolların başında. Pəncərə ışığından diksinəcək bu gecə. Bir ürək döyünəcək bu yolların başında. Buza dönmüş arzular isinəcək bu gecə. Açacaq qollarını xoş gələn qonağına, güləcək bir ananın divarları, daşları, bir sevinç qışqıracaq gecənin qulağına, Bakıdan oğlum gəlib, başında yoldaşları. Yağdıracaq ayların, illərin giləyini, açılacaq könlünün don vuran arzuları, qoca qarlar kimi öz-özünə deyinib, nəfəsini dərəcək, mürgüləyən buxarı. Bir qapı döyülmədi bu yolların başında. Ey kimsən, deyilmədi. Pəncərələr kör kimi tutdu ötüb keçəni, yox, bir ana qəlbinin işıqları yanmadı. Döyəçlədim qapını, qucaqladım gecəni. Mənim ana, haymayı kimsən, oyanmadı. Açmadı, açılmadı xoş gələn qonağına. Gülmədi bir ananın divarları, daşları, bir sevinç qışqırmadı gecənin qulağına. Bakıdan oğlum gəlib, başında yoldaşları. Qonşuları yuxudan oyatmadı bu xəbər. Bu xəbərdən bir qızın ürəyi döyünmədi. Gəzmədi yurt yerinə bir oğul səhər-səhər. Baxıb oğul boyuna bir ana öyünmədi. Mənə elə gəlir ki, ya bu gündən, səhərdən, ya da xatirələrdən, qaydanda səfərdən bir qapı döyüləcək bu yolların başında. Bir ürək döyünəcək bu yolların başında. Ey kimsən deyiləcək. Ey kimsən.